ötən il olduğu kimi bu ildə evinizdə, iş yerinizdə, təhsil aldığınız müəssisədə istifadəyə yararsız hər kağızı bir yarpağa dəyişmək şansınız olacaq. Belə ki, İdeya İctimai Birliği və Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnovasiyalar üzrə Dövlət Agentliyi və Azersun Holding Məhdud Məsuliyyətli Cəmiyyət Respublika səviyyəsində kağız məmulatlarının toplanmasına həsr olunan hər kağızı bir yarpağa dəyişək layihəsinə start verdi. Bu layihə artıq 2014-cü ildə bir dəfə pilot olaraq həyata keçirilmişdir. 2014-cü ilin deməli aprel ayına qədər həyata keçirilən layihə çərçivəsində 79 tona yaxın istifadəyə yararsız kağız yığılması mümkün olmuşdur. Və bu il layihəni həyata keçirtməklə yenidən istifadəyə yararsız, artıq istifadə edilmiş kağızların yığılması və onların təkrar emala göndərilməsi nəzərdə tutulur. İstifadəyə yararsız kağızların qəbulu üçün 4 saylı asan xidmət mərkəzinin qarşısında xüsusi konteyner quraşdırılmışdı. Ədliyyə Nazirliyinin penitensiar xidməti 7 tona yaxın yararsız kağız artıq təhvil verib. Savunçu rayon icra hakimiyyəti, Təhsil Nazirliyi və digər dövlət qurumları, özəl şirkət və müəssisələr də artıq bu aksiyaya qoşularaq bizə dəstək olurlar. Qeyd edim ki, mart ayının 25-dən etibarən artıq digər mərkəzlərdə də xüsusi konteynerlər quraşdırılacaq və həmin mərkəzlərdə kağız tullantıların, yəni yararsız kağızların qəbulu həyata keçiriləcək. Layihə çərçivəsində Azersun Holding Məhdud Məsuliyyətli Cəmiyyət tərəfindən 300 kiloqramdan artıq kağız tullantıların ünvanlardan xüsusi nəqliyyat vasitələri ilə toplanması da təşkil edilib. Yığılan kağızlar buradan kağızın təkrar emalı kombinatına göndərilir. Kağızın təkrar emalı kombinatının fəaliyyəti nəticəsində mən bir statistik rəqəmi sadəcə diqqətinizə çatdırmaq istəyirəm ki, bir il ərzində bu zavodun fəaliyyəti 800 min şam ağacının kəsilməyinin qarşısını alır. Və hədsiz miqdarda çirkab suyunun təbiətə axıdılmasının, karbon qazının atmosfera buraxılmasının qarşısı məhz bu fabrikin fəaliyyəti nəticəsində alınır. Bir sözlə, kağız israfını azaltmaq və təkrar emalı təşviq etmək yolu ilə ağacların qorunmasına, təbiətin mühafizəsinə və ekoloji balansın saxlanılmasına nail olmaq, həmçinin ətraf mühitin çirklənməsinin qarşısını almaqda yaxından iştirak etmək istəyirsinizsə, o zaman hər kağızı bir yarpağa dəyişək layihəsinə qoşulun. Sevda Cəfərova, Sevinc İskəndərova, Vüsal Vidadioğlu, Elmin Laçınov, Azərtac.